Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Ermənistan əhalisi kütləvi şəkildə ölkəni tərk edir. Təkcə fevral ayında İrəvanın Zvartnos hava limanından 58.297 sərnişin yola düşüb. Bu ay ərzində 31.901 nəfər Ermənistana gəlib. Yeni Səbaz Kaliberə istinadla xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Ötən ilin eyni dövründə Ermənistandan 99.065 nəfər yola düşüb. 96.970 sərnişin ölkəyə gəlib. Yəni, hər iki halda gedən sərnişinlərin sayı qaydanlardan daha çoxdur. Müdafiə Nazirliyinin sabiq baş qərargah rəisi general polkovnik Nəcməddin Sadıqovun görüntüsü yayılıb. Yeni Səbaz xəbər verir ki, unikal orqun əldə etdiyi məlumata görə sabiq qərargah rəisi Dubayda istirahət edir. Qeyd edək ki, general polkovnik Nəcməddin Sadıqov 2020-ci ildə Müdafiə Naziri general polkovnik Zakir Həsənovun əmri ilə vəzifəsindən azad olunaraq ehtiyata buraxılıb. Amerika Birləşmiş Ştatları Joe Bidenin Rusiya prezidenti Vladimir Putini qatil adlandırması və Putinin də onun səhhətinə və iş qabiliyyətinə riçxənd etməsi iki nəhəng nüvə dövləti arasındakı münasibətlərin ən gərgin mərhələyə qədəm qoymasından xəbər verir. Soyuq müharibə zamanı ABŞ və SSR liderlərinin bir-birlərinə nə qədər sərt şəkildə itham etsələr də rəqibə qarşı bu cür ağır ifadələr işlətməkdən çəkinmiş və hətta ən çətin hallarda belə dialoq qurmağa cəhd göstərmişlər. Olduğu kimi onsuz da son illər ABŞ-Rusiya əlaqələri çox bərbad hala düşüb. Ağ Ev rəhbərinin qeyri-diplomatik açıqlamaları isə vəziyyəti daha da pisləşdirir. Joe Bidenin işlətdiyi sərt ifadələr beynəlxalq ekspertlər tərəfindən də narahatlıqla qarşılanıb. Belə hesab edilir ki, ABŞ prezidentinin böyük siyasi qarşıdurmaya səbəb olan qalmaqallı fikirləri strateji cəhətdən dünya nizamına ciddi təsir göstərəcək. Hazırda sözü gedən məsələ dünya mətbuatının ən qızğın müzakirə mövzusudur. Az Politika Info bununla bağlı yayımlanan məqalələrdən bir neçəsinin maraqlı hissələrini təqdim edir. Məsələn, Almaniyanın Die Welt qazeti ABŞ soyuq müharibənin qaydalarını unudub başlıqlı məqaləsində yazır. Həqiqətən mi Joe Biden xarici siyasət sahəsində təcrübəlidir? Əgər ABŞ prezidenti nüvə dövlətinin rəhbəri Vladimir Putini qatil adlandırırsa, onda o bu hücumu hansı məqsəd güddüyünü və bundan sonraki mərhələdə hansı siyasi addımlar atılacağını dəqiq anlamalıdır. Kənar müşahidəçilər üçün Amerika-Rusiya qarşıdurması bir-biri ilə söyüşən iki ticarətçinin bazar səhnəsini xatırladır. Bəs bu baş verənlər nəyə gətirib çıxaracaq? Ağ Evin yeni rəhbəri Moskva ilə danışıqlar aparılmasını mümkünsüz sayır. Joe Biden qatil adlandırdığı insanla çətin ki, bir masa arxasında əyləşsin. Soyuq müharibəni dayandırmış bu iki böyük dövlətin həmin müharibənin qayda və qanunlarını necə tez unutması maraq doğurur. John Kennedy, Henry Kissinger, Ronald Reagan və George Bush SSRİ rejiminin ölüm saçan xarakterini yaxşı başa düşürdülər. Onlar qabaqlayıcı tədbirlər görməyin tərəfdarı idilər və həmişə öz müttəfiqlərini sovetlərdən qorumağa çalışıblar. Karib böhranından sonra ABŞ rəhbərliyi həmişə səy göstərib ki, Kremlə danışıqlar aparılması üçün ipləri bir dəfəlik qoparmasın. Bəs bugün vəziyyət necədir? Ümid etmək istərdik ki, Kremlə Ağ Ev arasında əlaqə yaratmaq üçün hələ də qırmızı telefon xətti qalıb. Kennedy və Nikita Xruşov bir dəfə bunu etməyi bacarıblar. ABŞ prezidenti Kennedy Sovet liderinin qulaq terroruna və çoxsaylı ölümlərə görə məsuliyyət daşıdığını bilsə də, bu əlaqəni yaratdı. Ümid edək ki, Joe Biden də həmin kateqoriyadan olan liderlərdəndir. Əgər belə deyilsə, onda yaxşı olar ki, o 97 yaşlı Henry Kissinger-ə baş çəksin. Ukraynanın Glevred analitik saytı isə iki ssenari Biden və Putin arasındakı qalma-qal nə ilə bitəcək sərlövhəli məqaləsində hadisələrin hansı ssenari ilə gedəcəyini proqnozlaşdırır. Məqalədə deyilir. Deməli, belə çıxır ki, Biden administrasiyası parçalanmış Amerikanı və parçalanmış Avropanı Rusiyaya qarşı səlib yürüyüşü ideyası altında bir yerə cəmləməyə cəhd göstərir. Tarix təkrarlanır. Amerika Avro-Atlantik Birliyini xilas etməyə naminə soyuq müharibə 2 planını işə salıb. Yumşaq desək, bu xeyli riskli addımdır. Hansı mümkün ssenarilər var? Bədbin ssenari. Yaxın illərdə nə gözləmək olar? Rusiya və Çinin hərbi siyasi ittifaq qurulmasına qədər yaxınlaşmaları, Rusiyanın Avropa Şurasını tərk etməsi, Rusiyanın G20 təşkilatından çıxması, Rusiyada ilk növbədə Twitter başda olmaqla bir sıra ABŞ sosial şəbəkələrinin qadağan olunması, Rusiya və Ukrayna arasında geniş miqyaslı müharibənin başlaması, Rusiya Dnestr yanı ərazilərə qədər Ukraynanın cənub-qərb hissəsini özünə birləşdirməyə cəhd göstərəcək.
Nikbin ssenari Bidenin Putin ABŞ seçkilərinə etdiyi müdaxilənin hesabına ağır ödəyəcək bəyanatından sonra real addımlar atılmayacaq və onu səhhəti ilə əlaqədar istifaya göndərəcəklər. Bundan sonra yeni administrasiya Rusiya ilə müəyyən dialoq qurmağa cəhd edəcək ki, bunun da nəticəsində Ukraynada müharibə olmayacaq. Türkiyənin Sabah qəzeti də bu mövzuya toxunub. Putin ABŞ-ın Axillesin dabanıdır başlıqla məqalədə deyilir. Telekanalların birinə müsahibəsinin zamanı Putini qatil, ruhsuz adlandıran Biden bu sözləri ilə əslində çətin vəziyyətə düşmüş insanın necə tipik təşviş reaksiyası verdiyini nümayiş etdirib. Biden, Putinin 2016-cı il seçkilərinə müdaxilə etməsini və həmçinin də onun və oğlunun Ukraynada korrupsiyaya bulaşmaları barədə dezinformasiya yaydığı ittihamı üçün əsas gətirir. Lakin əsas səbəb odur ki, Rusiya lideri ABŞ-ın yeganə fövqəli dövlət hegemonluğuna son qoyub. Əgər məsələyə bu kontekstdən yanaşsaq, onda Putin məcazi mənada qatil adlandırmaq olar, axı soyuq müharibədən sonra ABŞ-ın qurduğu qlobal hegemonluğu məhz bu şəxs öldürüb. Beləliklə də o Sovet Rusiyasının qisasını alıb. Gəlin xatırlayaq. Hələ 2007-ci ildə Münhendə keçirilən təhlükəsizlik konfransında Putin ABŞ-a meydan oxuyaraq bəyan etmişdi ki, dünyanı bir ölkə idarə edə bilməz. Sonra Rusiya 2008-ci ildə Gürcüstan müharibəsi ilə ABŞ-ın mövqeyinə sarsıdıcı zərbə vurdu. 2014-cü ildə isə Putin Ukraynaya müdaxilə etdi və 2016-cı ildə Suriyaya Amerikanın terrorizmlə mübarizə strategiyasına son qoydu. Bunları edən Rusiya əlbəttə, İki mühüm oyunçu Çin və Türkiyədən dəstək aldı. Beləliklə çox qütüblü dünyanın qapısı açıldı. İndi Rusiya artıq ABŞ-ın Hind-Sakit Okean strategiyasına təhdid edir. Nəhayət Rusiya ABŞ-ın Çinə qarşı yaratmaq istədiyi Asiya NATO-sunu çökdürdü. Rusiyanın təsiri ilə Hindistan, Yaponiya, Avstraliyanın dəstəklədiyi bu layihəyə yaşıl işıq yandırmadı. Hazırda Yaxın Şərq və Şərqi Avropadan sonra Rusiya hərbi siyasi baxımdan ABŞ-ı Cənubi Şərqi və Şərqi Asiyadan sıxışdırır. Rusiya ABŞ hərbi hegemoniyasını və təcavüzünün laxladılması strategiyasını həyata keçirir. Özünün S-400 və S-500 kimi müasir silahlarını və həmçinin də atom enerji texnologiyasının Hindistan, İran, Şimali Koreya, Çin, Misir, Səudiyyə Ərəbistanı və Türkiyə kimi ölkələrə təqdim edir. Suriyanın Tartus postunda bazalaşmış Rusiya Sudanla da bu ölkədə 25 il müddətinə hərbi dəniz donanması qurmaq barədə müqavilə imzalayıb. Liviyada və Afrikada aktivliyini artıran Rusiya həmçinin ABŞ-ın arxa baxçası sayılan Latin Amerikasında təsir imkanlarını getdikcə genişləndirir. Putin Rusiyasının ixtiyarında olan bütün bu vasitələrə qarşı Biden Amerikası demokratiya və insan haqları bəlağətini iqəli sürür. Əslində Biden Putinə qatil deməklə onun arzularını öldürənin adını çəkir ki, bu da ABŞ-ın geosiyasi məğlubiyyətinin növbəti etirafıdır. Bidenin hakimiyyətə gəlişi ilə Amerika Birləşmiş Ştatlarının xarici siyasəti nifrət və təkəbbür üzərində qurulmağa başlayıb. Publikas Axarəzək Sinadla xəbər verir ki, bu sözləri Rusiyalı ekspert Nikolay Kostikin, ABŞ-ın Ankaradakı səfiri David Sturfield'in S-400 böhranı ilə bağlı açıqlamasını şərh edərkən deyib. O qeyd edib ki, Putin haqqında kovboy bəyanatlar bunun sübutudur. Hazırda Rusiya müttəfiqlərinə və tərəfdaşlarına çox böyük təzyiqlər göstərir. Ona görə də təbii ki, onlar da Rusiya ilə konstruktiv münasibətləri olan Türkiyəyə təzyiq göstərirlər. Çünki əslində Türklərin aldıqları S-400-lərin imkanları faktiki olaraq ona bütün ölkəni əhatə etməyə imkan vermir. Amerika Birləşmiş Ştatlarının yanaşması prinsip sezilir. Amma eyni zamanda Türkiyə də prinsip irəli sürür ki, öz ərazisi var. Çünki əgər onlar indi təslim olsalar, bu Türklərin ABŞ-a itaət etməsi anlamına gələcək. Ekspert qeyd edib ki, Yunanistanın analoji sistemi olmasına baxmayaraq ABŞ Türkiyəni müstəqil addım atdığı üçün cəzalandırmaq cəhdləridir. Yunanistanın Rusiyanın hava hücumundan müdafiə sistemlərinə sahib olmaq hüququ var. Türkiyənin isə yoxdur. Beləliklə, onlar Türkiyəni müstəqil fəaliyyət hüququndan məhrum etməyə və zorla Rusiyaya qarşı mövqe tutmağa məcbur etməyə çalışırlar. Ancaq Rusiya ilə Türkiyənin yaxın ticarət, iqtisadi və humanitar əlaqələri var. Buna görə S-400-lər son deyil. Sosial şəbəkələrdə Azərbaycan əskərlərindən birinin Laçında öz doğma yurdu olan Qalafalıq kəndinə getməsi ilə bağlı görüntülər yayılıb. O videoda kənd barədə danışır. Laçın rayonunun Vağazin inzibati ərazi vahidində yerləşən Qalafalıq kəndi Ərdəşəvə çayının sahilində, Qarabağ silsiləsinin yamacındadır. Yaşayış məntəqəsi keçmişdə rayonun ərazisində mövcud olmuş 1-ci Cağazur kəndindən çıxmış ailələrin Qalafalıq adlanan yerdə məskunlaşması nəticəsində yaranıb. Qalafa köhnə kəndin yaxud malqara saxlamaq üçün tikilmiş pəyələrin xarabalıqına quyuya qazılmış çökək yeri deyilir. Oikonimin tərkibindəki lıq şəkilçisi çoxluq və məkan anlayışı ilə ifadə edilir. Qalafalıq kəndi Laçın rayonunun ən ucuq
Bolqar kəndi olaraq şərq tərəfdən Dağlıq Qarabağın Şuşa rayonu ilə həmsərhəddir. Dağlıq ərazidə yerləşməklə bir neçə təbii sərvətlərə, civə, uran və minerallarla zəngindir. 1936-cı ildən burada kolxoz yaradılıb və kəndlilər əsasən heyvandarlıq və əkinçiliklə məşğul olublar.